Salam değerli izleyiciler, hər vaxtınız xeyirli olsun. Bugün sizə Fırdalanda belə bir 3 otaqlı 6 qarajda həyət çəkib təqdim edirəm. Hal-hazırda evimizin çöldən görünüşünü çəkirəm, belə bir görünüşü var. 3 otaqlı da tam təmir olunub. Hal-hazırda bir ihtiyac var. Kombin aparatı gördüyünüz kimi burada quraşdırılır. Burada evimizin qaraj hissəsi. Belə bir qaraj hissəsi var. Burada da böyle bir boş yeri var. Yani buranın banki balon yığmağı, kardofka kimi de istifadə edemiyorlar. Burada gördüğünüz gibi oturup durmak için de neyse şərait yaradılmaq olar. Ama bura qaraj kimi nəzər tutulub. Deməli, müqalxaq evimizin otaqlarını tanış edin sizi. Deməli, burası evimizin giriş hissəsidir. Burada gördüğünüz gibi mətbəx mebli yığılır. Bu gördüğünüz mətbəx mebli qalacaq, götürülməyəcək. Burada yerləşir evimizin otaqlarından biri. Bütün otaqlarda kombin radiatorlar quraşdırılıb. Yəni evimiz istiqamə təhsis olunur. Burada yerləşir evimizin sanitar qoşqabı. Burası evimizin ikinci otağıdır. Tam təmirli evdir. Deməli evdə qalacaq mətbəx mebeli, kombi qalacaq, götürülməyəcək. Burada yerləşir evimizin qonaq otağı. Belə bir geniş, səliqəli, işıqlı qonaq otağı var. Evimizin qiyməti 50.000 manatdır, real müştəriyə endirim olacaq. Yerləşdiyi yerdə Xırdalanda yaxşı yerdə yerləşir. Şəhərə gedən marşrut evimizin yaxınlığından keçir. 3 otaqlıdır, tam təmirlidir. Bir daha təkrar edirəm, qiymət 50.000 manatdır, real müştəriyə endirim olacaq. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satış işləriniz varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın, gələk çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, var olun.